heç bir toxunulmaz sahibkar da yoxdur, heç bir toxunulmaz məmur da yoxdur. Kanalımıza şikayət yenə də Ağdam rayonundan gəldi. Ağdam rayonu 4 yol bir qəsəbə sakini Əliyeva Nübar Namazqızı ölkə prezidenti İlham Əliyevdən kömək istəyir. Nübar xanım rayonda heç bir məmurun onun şikayətlərinə baxmadığını bildirir. Azərbaycan Real xəbərləri olaraq təqdim edirik. Ağdam rayonunun 4 yol bir qəsəbəsində yaşayıram. Əliyeva Nübar Namazqızı. Üzümü tutub hörmətli prezidentimə deyirəm. 44 günlük müharibədə erməni atəşi məruz qalmış mənim bu evim. Çox qəzalı vəziyyətdədir. Mən neçə dəfələrlə icra hakimiyyətinin nümayəndələrinin özünün yanına getdim. Mənə kömək eləm, bu evi qəzalı vəziyyətdən çıxardım. Deyir, get gəlirik. Vüsal müəllim, get. Bu 4 ayda, hörmətli prezidentim, hələ də gözləyirəm, icra hakimiyyətinin heç bir nümayəndəsi bura gəlmir. Hətta o siftə gəlib buraları çəkəndə mən getdim onların qabağına, dedim, xahiş edirəm, bizim evin qəlpələrini də çəkin. Dedi ki, get xala, sabah gəlin, hələ də gözləyirəm, gəlirlər. Bir dənə pəncərəsi qırılana, Vüsal müəllim, Valeh müəllim, Vaqif müəllim yazır ona 1000 manat pul, hətta evinə hər şey dökür. Ev uçur, gücüm çatmır, pəncərələri uşaqlarım gəldi bir təhər, pul komaladılar, düzəltdilər. İkinci qrupu əliləm, yoldaşımda, özüm də xahiş edirəm, hörmətli prezidentim, üzümü sizə tutub deyirəm. Siz bu Ağdamın haqsızlığını bir baxın, sizə qurban olun. 4 aydır gözləyirəm, gəlmir, qurban olun sizə. Biz, bana verdiğin evde oturmuşam, uşaqlarım da, özüm de. Ama verdiğin evleri, Allah verdiği ev, Valeh müəllim, hamısını satıp, koyup cibine. Buradaki hamı ne ev adamlardı? Yüzde bir adamdı evde kalan. O gün dedim ki, ay Vüsal müəllim, mən ucu da kanala verirəm, xahiş edirəm. Yani eləmiyim bunu, prezidentdən utanıram. Dedi ki, xala, hara deyirsən, get ver. Mənlik deyil. Prezidentə çəkib göndərəm. Deyir ki, Navar, get ver. Mənlik deyir, əlin hara qəlbidir. Xahiş edirəm, hörmətli prezidentim. Kimdir ki, Vüsal? Kimdir ki, Vali? Kimdir ki, Vaqif? Hamısı sənin işçilərindir. Amma sənin vəzifəni də icra eləmir. Elə bil ki, Ərdoğandılar. Bax, burada bizə elə göstərirlər. Xahiş edirəm, qurban olum sana. Onların hamısını işdən çıxart. Hamısını yoxla, işdən çıxart. Ay, sağ canım qurban. Axı, belə olmaz. Valeh müəllim. Deyir ki, sənin evində, neyin işlə, çatlayıb. Qoy uçsun. Niyə deyirəm uçsun? İçində yaşayıram axı. Başıma uçar. Vətənim alınanda da gedəcəm. Prezidentim nə tər desə? Desə, get. Bunu da saxla. Onlar nə desə, ona baxacaq. Amma ev içində yaşayıram. Allah onun atasına rəhmət eləsin. Bizə ev veribdir. Ev tikib, zəhmət çəkib. Gəl düzət də, hökumətimin evidir, lap gözəl. Deyir, hökumətin evidir, neymişsən? Saymır, bir sözlə, Valeh müəllim, Vaqif müəllim, Tofiq müəllim, Vüsal müəllim, onlar bir komplektdir, bir-birindən şey eləyirlər. Nətər demək, milləti saymırlar, qadan alın. Biz su tapmırıq, bax, ağaçlar məlik. Hər yerə ağac əhmək kampaniyası var. Amma Ağdamda o yoxdur. Ağaç qurutma kampaniyası var bizdə. Məmurlar həmən suyu verirlər, fermerlərə satırlar. Nə bilim, taxıllara ona-mına verirlər. Bizə vermirlər. Biz bu 4 yol birdə hərdən biraz qurtdu. Üzr istəyirəm sözümə görə. Pis su gəlir çıxır bura. O da ancaq çənimizə vurur. Amma hər ay qapını kəsir, bizdən 15 manat alır. Verməsək, bizi qırır. Öz yedən məsələ ilə bağlı rayon icra hakimiyyəti ilə əlaqə saxlanıldı. Rayon icra hakimiyyətindən bildirildi ki, Nazirlər Kabinetinə müharibə zamanı zərər çəkmiş müxtəlif səbəblərdən baxılmayan evlərlə bağlı müraciət ünvanlanıb. Yaxın vaxtlarda komissiya gələcək. O cümlədən bir neçə var ki, vətəndaş dəymiş ziyanın düzgün qiymətləndirilmədiyini iddia edir. Verilən 1000 manatı da qəbul etmir. Həmin evlərlə bağlı da Nazirlər Kabinetinə müraciət göndərildiyi bildirildi. Ümid edirik ki, tezliklə vətəndaşların iddiaları qanunla təmin olunacaq.